من نور اخلاص بیک من صابر آبسیاندر صابر و صبا نظر فسد بیک رستم و شخص عدب شاخروخ امرار صفایزف اتن زرف مزاویگ مدیار مشخورا مدرم ساکر اتاک شاخروخ تیمور بیک Arxitektura dizayn kursunu bitirdin? Mən arxitektura dizayn kursunda oxuma. Buğalteriya noldan balans keçə. Bir də işə iki kursu bitkəzdim. Ofis dəsturları və buğalteriya. Ofis dəsturlar. Web dəsturlaşdım. Ofis dəsturlar da işləş. Mən web dəsturlaş. Mən şey web dəsturlaş. Baba web dəsturlaş. Vəbşiz, təsiratlarım zor, əla dərəcədə. Öz kəsbimin yetik mütəxəssisi buluşunu, heç qaçan arta qaytmazlıqla aldına geçişini örgəndim. Dünyamızı o təsiratla aldım, damılarımıza rəhmət etəmiz. Mən küp dostla artırdım bir də okup, atmosferası zor. Güdəyəm zor, şu bilim alış üçün. Təsiratlarım zor, bütün keçirsəm zor oldu, okuma keçirsəm zor. Görgən adam, wow deyilə, birinci gən adam, şunun üçün desə vəlayət ədəmin yeri yox hələ. Atmosferasına gəyəb, ürgət işləri, dım zor. Təsiratlarım dım zor. Təsiratlarım dım zor. Bu yerin atmosferası və şeydən başqa çox oku mərkəzlərdən mən köp yerə var, görəm mən. Gələcək büyük boğan, IT sahası boyunca yönəlişlərini oxuşunu təfsir edərədim. Oxuşlar zor. Təsiratlarımı açacaq olsam, sizlərəm gəl, 3 aylıq kursunu oxuq görünlər, şunu da biləsilə. Data zor.